Beləliklə yazdığımız misala davam edək. Gəlin görək bu bucaq burada hansı bucağa bərabərdir. Aydındır ki, bunlar iki parallel düz xəttlərdir və üçüncü xəttlə kəsişib. Bu halda daxili çarpaz bucaqlarımız olacaq. Belə ki, bu və bu daxili çarpaz bucaqlardır. Bunlar bir-birinə bərabərdir. Hələ ki bunu çəkməyəcəm. Çünki daxili çarpaz bucaqları unutsanız, deyə bilərsiniz ki, uyğun bucaqlar bir-birinə bərabərdir. Yəni bu bucaq bu bucağa bərabərdir. Sonra isə qarşılıqlı bucaqlardan istifadə etməklə daxili çarpaz bucaqları ala bilərik. Gəlin baxaq. Tapdıq ki, bu bucaq bu bucağa bərabərdir, çünki onlar daxili çarpaz bucaqlardır. Bu da bunun uyğun tərəfidir. Bəs bu bucaq necə? Burada bunu üç bucaqla işarə edək. 1, 2 və 3. Bu bucaq verilmiş bu üç bucağın hansı bucağına bərabərdir? Belə ki, bunlar daxili çarpaz bucaqlar olacaq. Qeyd etdim ki, Burada daxili çarpaz bucaqlar almağımızın yeganə səbəbi bu xəttin bu xəttə parallel olmasıdır. Əks halda bunu edə bilməzdik. Bunlar daxili çarpaz bucaqlar olduğundan bir-birinə bərabərdir. Beləliklə bu üç bucaqlar oxşar üçbucaqlardır. Bütün bucaqları göstərməsək də olardı. İki bucağın bərabərliyini göstərməklə də bu üç bucaqların oxşar olduğunu təəyyənlərdik. Çünki iki bucaq bərabərdirsə, onda üçüncü bucaqlar da bərabər olur. İndi isə bundan istifadə edərək nisbəti tapaq. Gəlin baxaq. Əvvəlcə qarışdırmamaq üçün uyğun tərəfləri eyni rənglə rəngləyək. Bu narıncı tərəfdir. Bu bənövşəyi tərəfdir. Bu çəhrayı tərəfdir. Diqqətlə baxsanız görərsiniz ki, əslində bu üçbucaqlar bir-birindən fırlanmış formasıdır. Gəlin baxaq. Buradakı narıncı tərəfi tapmalıyıq. Bu narıncı tərəfi x adlandıraraq. X bərabərdir sual işarəsinə. Bu narıncı tərəfə uyğun olan tərəf bu tərəfdir. Çünki bu bu bucağın bu qarşısındadır. Yəni bu tərəflər bərabər, bucağın qarşısındadırlar. Ona görə uyğun tərəflərdir. Bu halda x böl 6 yaza bilərik. Digər tərəflər haqqında nə bilirik? Bilirik ki, bu tərəf 4-dür. Üst və sol tərəfdə sürətdə x yazmışdıq. Ona görə də sağ tərəfdə də sürətdə 4 yazacağıq. 4 böl nə? 4-ə uyğun tərəf hansıdır? Bu bucağın qarşısındakı tərəf hansıdır? Bu bucaq. Bu tərəfə uyğun tərəf 5-dir. İndi həll edə bilərik. Hər iki tərəfi 6-ya vursaq x = 24/5 alırıq. x-ı tapdıq. İndi isə həmçinin bu tərəfi də tapa bilərik. Bu cəhrai tərəfi tapa bilərik. Gəlin bunu y adlandırıq. y bu bucağa uyğundur. y 8-ə uyğundur. Bu halda y/8 = 4/5-ə. Hər iki tərəfi 8-ə vuraq. Bu halda y = 8 * 4 alırıq. Bu da 32/5-ə bərabərdir. Bəzən hansı tərəflərin uyğun tərəflər olduğunu görmək o qədər də asan deyil. Ola bilər düşünə bilərsiniz ki, bu tərəf bu tərəfə uyğundur. Yaxud da bu tərəfə uyğundur. Lakin bucaqlara nəzərən kifayət qədər diqqətli olmalısınız. Hər iki üçbucaqda da bir-birinə bərabər olan bucaqların qarşısındakı tərəflər uyğun tərəflər hesab olunur. Başqa misala baxaq. Gəlin üçbucaqların oxşar olduğunu isbat edək. Paralel xətləri xoşladığım üçün yenə paralel xətlər çəkəcəm. Gəlin baxaq. Bu şəkildə çəkirik. Budur. Parallel xətlər bu şəkildə olacaq. Bu xətlər paralel olduğu üçün gəlin qeyd edək. İndi isə gəl isbat edək ki, bu üçbucaq bu üçbucağa oxşardır. Bu olduqca maraqlıdır. Bu üçbucaqlarda hansı bucaqlar bərabərdir? Belə ki, hər iki üçbucağın da ortaq bucağı var. Çünki bu nöqtədə üçbucaqlar üst-üstə düşüb. Gəlin görək başqa nə tapa bilərik. Bu bucağa baxaq. Başqa hansı bucaqlar bu bucağa bərabərdir? Belə ki, burada artıq parallel xətlərimizdən istifadə edə bilərik. Bu bucağa uyğun bucaq hansıdır? Bu bucaq. Bunlar bərabərdir. Ona görə ki, bu xətlər paraleldir. Deməli, bu bucaqlar bərabərdir. Fərqli rənglə davam edək. Burada da bu bucağımız var. Buna uyğun olan bucaq bu bucaqdır. Budur. Tapdıq ki, bu üçbucaqlardakı bütün bucaqlar bir-birinə bərabərdir. Deməli, bu üçbucaqlar oxşardır. İndi isə sizə kiçik bir sual verim. Bura 5-dir. Buranın uzunluğu da 7-dir. Gəlin buranın uzunluğunu da 12-yə deyək. Buranın uzunluğu da 6 olsun. Bu tərəfin uzunluğunu tapaq. Necə tapa bilərik? Bilirik ki, bu üçbucaqlar oxşardır. Onda bu tərəflərin nisbətini yaza bilərik. Bu tərəfi x adlandıraraq. Nə bilirik? Bu tərəf kiçik üçbucaqdakı hansı tərəfə uyğundur? Bu tərəfə uyğundur. Uyğun rənglə qeyd edək. Belə ki, bu narıncı tərəf bu tərəfə uyğundur. Bu narıncı tərəf bütün bu tərəfə uyğundur. Bütün bu tərəfə böyük üçbucağın bu tərəfi x deyil. Belə ki, bu tərəf x+5 olacaq. Bütün bu tərəfin uzunluğu x+5-dir. x+5 böl ona uyğun tərəf. Ona uyğun tərəfi isə kiçik üçbucaqda bu tərəf olacaq. Böl 5. Bu da bərabər olacaq 12. Yəni böyük üçbucaqdakı uyğun tərəf böl nəyə? 6-ya. Çünki bu kiçik üçbucaqdır. Burada bu 2-yə bərabərdir. x^5 = 10 alırıq. x də bərabərdir 5-ə. Və salam. Ümid edirəm ki, oxşar üçbucaqlar anlayışı sizin üçün aydın oldu.